Bunun için çok az vaktimiz kalır. Ona göre de böyle teklif var ki, bugünkü iclasda biz yalnız bir meseleye bakar. Milli Şura'nın prezidentliğe vahid namzədinin seçki kampaniyasının təşkiliyle bağlı müzakirə keçirdik. Hamı burada fikirlerini bildirsin. Bizim bilirsiniz ki, bütövlükdə kampaniyada icra işlerinə məsul olan seçki qərargahı formalaşıb. Həmin seçki qərargahı gündəlik bu işlerle məşğuldular. Xalq Cəbhəsi Partiyasının Ali Məclisin sədri Həsən Kərimov və Müsavat Partiyası İcra Aparatının rəhbəri Arif Acılı gündəlik bu prosesə rəhbərliyi həyata keçirdilər. Bundan əlavə, namizədin özünün yanında strateji seçki planlaşdırma şurası formalaşıb, orada da mühüm qərarlar qəbul olunur. Amma belə bir fikir var ki, bütövlükdə seçki prosesində Milli Şuranın daha geniş tərkibinin bu və ya digər şəkildə iştirakı təmin olunsun. Ona görə də bugün təklif olunur ki, seçki kampaniyasının təşkili məsələsi Milli Şurada müzakirəyə çıxarılsın. Hamınızın fikrini eşidək, seçki qərargahı, namizəd bu təkliflərin hamısını ümumiləşdirsin.